Uğrayana ben sana dedim ahı muğayet ol dururam. Hamısı babu istiri çıkaya göre oldu. Kışkırmasaydı hiç böyle olmazdı. Neyini mi? Köme istirdim, kışkırmırdım. Görmediniz nece yere çakıldım. Ay kız ben sana nece köme eliyim? Özde ki, görmürsen o zincirler sana tab getirmeyecek. Kızlar, söhbət hiç aldığımız travmalarda da öyle. Söhbət bir söz ne dedi? Biz bunun cemaatı nece başa salacaq? Güləcəklər bize. Mən heç kimə heç nə deyən deyiləm. Bir neçə gün ağrı keçir. Yani gerek sənə deyərdim, bir yerdə durardıq. Şimdi nə sənin üzün ağrıyardı, nə də mənim ayağım. Ay kız, mən nə bilim, dəmirlər o qədər ağırdı. Sən də qəfil durub elə qaçdın ki, banka stanka kimi təpəs aşağı getdim yerə. Hiç eğlenceli deyil. Zəncirlər qırılır, dəmirlər ağır. Belədir ki... Bir de deyən var idi, gedin girin uşaq meydançasına, uşaq yerləncəklərini minin. Xahiş eləyirəm, gələn dəfə çılğınlıq eləmək istəyəndə yaşımıza uyğun əyləncə seçək bir zəhmət. Üç dənə at boyda arvad, miniblər uşaq kaçelilərinə. Böyüklərdən heç kim görməyib, amma orada iki dənə uşaq var idi, bizə belə baxırdılar. Vay, vay, vay. Qızlar, meydançanı nə günə qoydu? Bu, o kaç elini sındırdı, top kimi dəydi yerə. Mən kurjunu atıdırdım. Ay Allah. Ay mama, ay mama. İy. Ay Çınar, lazım idi uşaq kaç elisinə gedib minmək? Özdəki o kaç eli maksimum 12 yaşlı uşaqlar minir. Allah bizi ağılmışsın. Versin de versin. Adı mı? Lan ne olur, niye de bakırsınız? Çok berbattı. Kızım, susmuyor. Susmuyor da diyor.